Salaməleyküm. Ay, salaməleyküm. Allah kömək olsun. Xoş gəlmisiniz. Necəsiniz? Nəsin dedim. Maşallah. İnşallah bu evi sizin əlaqənizlə bir yer sataq. İnşallah, inşallah. Allah kömək olsun. Ay, Dəlif bəy. Bu bizim bu ev yer yaşayır Masazır qəsəbəsi, General Hakim Abbas küçəsində. Bəli. Ümumi yoldan, trasdan bura 1 km yoldur. Gedən yerinə tanış edim sizi. Buradan özə 569 nömrəli avtobus keçir. Bəli, buradan keçir. Yəni düz evin qarşısından. Keçir, gedir avtovağzala, metroya. Bax bu hasarı ki görürsünüz, bu hasarın aşağısı fundament betondur. Qırxın gördürsün, dönmüşəm, özə görürsünüz, cüt kubikdir. Cüt kubikləndir. Bu da bizim obyektdir, obyektimizdir. Deməli, burada sizdə həm fərdi yaşayış evi var, həm də ki, obyekt var. Əla. Bunun yarısı qadın salonudur, yarısı da kişi salonudur, ikisi də yəni arendadır. Görürsünüz, sayğaclar adilidir, obyektin sayğacları aydıdır. Məlim, bu obyektlər fəaliyyət göstərir, hə? Hə, arendadır. Görürsünüz, arendadır. Bu işə sayğacıdır, bu da bunun qaz sayğacıdır, yəni obyektinkidir. Evimin qaz sayğacı budur, bu obyektinkidir. Obyektlərin sahəsi mi deyərdiniz? Obyektin sahəsi 7-10-adır, 70 kvadratdır. Hansı? O kişi 70 kvadratdır, 35 kvadratdır. Kişi salonudur, 35 kvadrat qadın salonudur. Bəli. Bayırda ayaq yolu var, obyektin. Həm hamamı, həm tualeti. Burada hamam tualetidir, istip olur. Mənim evim işığı 3 fazadır. İşim 3 fazı çəkilibdir. Bu evin tikilməsi çox möhtəşəm olubdur. Keçən İsa'yla sizi tanış edeyim. Hoş gəlmiş bir daha. Sizin evin həyatını tanış edeyim. Bu bizim qapımızdır, darvazamızdır. Darvazamız pultla açılıb bağlanır. Güzel. Çöldə bizim belə sanitar qovşağımız var. Yayda burada mən yaxanı çinirəm. Burada bizim inşallah bu kotelnimizdir, mini kotelnidir. Burada işıq tənzimləyəndir, kombidir, su nasosudur. Burada bizdə sol tərəfdə belə bir söhbətgət var. Aşağısı obyektdir, bayaq baxdığınız obyektdir. Aşağısı obyektdir, yuxarısı söhbətgətdir. Ondan sonra gəlin sizi evin çöldən, çöl görünüşünə tanış edeyim. Buyurun. Evlər, pəncərələr görürsünüz ki, dəmir barmaqlarla üzlənilibdir. Gəlin, gedəyin sizi bir setkanla tanış edin. Bizdə burada Hüsam əli kababxanamızdır, təndirimizdir. Kababxananın aşağısında belə bizdə su. Belə bizim burada belə bir çənimiz var, yerin altında. Su rezervi var. 14 ton sudur, 14 ton. Yerin altındadır. Deməli, burada bizdə belə bir təndir var. Təndirimiz var burada. Ondan sonra Hüsam müəllim. Bisetkanın polu betondur. Betondan sonra bunu qırla üzləmişəm. Qırdan sonra tol çəkilibdir. Toldan sonra steşka verilibdir. Vurulub mitlaq. Paxolokunda da görürsünüz ki, bu taxtanın alt hissəsində istiqlalat vurulubdur, içini isə aşağı verməmək üçün. Bu bisetka 7 metrdən 10 metrəyə idi. Mənzərəsi var, bəli. Buradan inanın ki, bax, o sağ tərəfdə bizdə Qara-Qarayev metrosu görsənir. Buradan düzdündə biraz hava dumanlıdır, görsənmir, dumanlıdır. Bəli. Orada Köroğlu metrosu görsənir, görsən Sokolan binası görsənir, Qaratürk. Bulutludur bilə görsənir. Evet. Stadion var, Qarayev metrosu görsənir. Buradan, bax, Mehtabat görsənir. Mehtabat görsənir. Burada bizə Nurxanıdır. Bir də onu da izləyicilərə çatdırım ki, bax, 569 nömrəli avtobus düz evin yanına. Bəli, evin qarşısında. Bu gedir avtovağzala. Avtovağzala gedir, bəli.
Ora Duzlu göldü. O tərəfdən Novxanıdır. Buradan da Sabah klubunun stadionu görsənir. Orada saray görsənir. Görsən yəni piyada 5-10 dəqiqəlik yoldur. Burada görsən saray. Sonra insanlar evlə mən çöldən evlə tanış etmək istəyirəm sizi. Ev o vaxtı mən bunun ev 12-11-ə də qazanda 1 metr arxadan 1 metr yanından enini qazmışam. Enini qazandan sonra şikaturlanıbdır. Şikaturlanandan sonra 120 kilo qır almışam. Mənim bir qırçım var. O qırıyıbdır. Qırıyandan sonra üstündən bikrostolu çəkmişəm. Bikrostolunu 2 dəfə çəkmişəm. İndi həvət baxanlardan, inşaatdan bilənlərdən var ki, bikrostolu nə tərtə olur. Bikrostolundan sonra üstündən pinaplas vurmuşam. Pinaplas çəkmişəm. Dirnaj sistemi var. Dirnaj sistemi evin fundamentindən beton töküləndə 60-ın 60-ı beton görmüşəm. Evin ev 12 kolon üzərində tikilibdir. Mənim krişamda, krişa deyəndə ki, dam örtüyüm beton monolitdir. Beton monolitdən sonra krişam təniz Ruki firmasındadır. Deməli, İsetkanın da krişası Ruki firmasındadır. Çöldəki sanitar qovşaqdır, Kaçerini də, onun da krişası Ruki firmasındadır. Ruki firmasını bilən bilir də, indi 37 manatdır, mən 17 manatda olan vaxtda almışam. Deməli, evin tikilişinə 28 ton armatur işlətmişəm, 6 ton Katinka işlətmişəm, armatur Rusiyanın olubdur, Katinka Ukraynanın olubdur. Aynen, sağ ol. Orada bağımız var. Orada bir sortda meyvə bağları var. Orada həyətdə armut ağacım var, qəşək, canım sizə desin, qəşək nar ağacım var, Bakını dirəkmişəm, armut ağacım var. Sonra canım sizə desin, alma ağacım var, Yapon əzgilim var, bu qəşək bu şirin nardır. Özə çox, tumu da yoxdur bu narın, tumsuz narın. Burada nə var? Bu mənim tikinti materialım burada, yığmışam. Əldamı. Əldamı, yox, material yığmışam, tikinti materialları. Yəni, material yoxsa doğru şəhərdir, bəli. Material. Bəli. Sən deyirsən, armudumuz var, armud ağacı, bu görürsün, şimdi armud da var. Armudumuz var, sonra qəşək nar ağacımız var, bu alçadır. Naxçıvan alçası, iri alçadır. Sonra bura, bax bu bizdə gavalı ağacıdır. Sonra xurma ağacıdır. Sonra Yapon əzgilidir. Baxda dura-dura, nə gözəl mənzər açılır. Ümumiyyətlə bir şey deyim, sizə bir sanır. Bura hündür ərazidir. Ümumiyyətlə buranın havası asma, xəstən əzi çəkənlər üçün tam əlverişlidir. Bəli. Asma xəstəliyi, ürəyində problem olan adamlar üçün buranın havası insan orqanizmə çox xeyri olan bir yerdir. Tamamilə doğru. Yəni, işte keçəyin də bir tərəf. Evin o pişi arxasına keçid var. Yəni, evin arxasına fırlanma olur. Evin arxasına fırlanma olur. Yəni, baxın, görürsünüz, boş. Baxın, 4 metr hündürlüyündə, 4 metr hündürlüyündə, bu evin arxası, 4 metr. İndi bax, görün, haradasınız, aşağı düşün, çökək çökəyə. Yəni, mən bunu istəyirəm, izləyicilər buranı yadda saxlasınlar. 4 metr hündürlüyündə, 12 metr, evin uzunluğu 12 metrədir. 12 metr uzunluğunda beton pərdədir. Pərdən də qarlı, qalınlıq, qırlıqdır. Gözəl. Burada 12 kolon var. Məndə o şəkil də var. Vermişəm sizə, onu da YouTube-a qoyarsınız. Mütləq. Hə, şəkildə görsənir, çöldən maketi görsənir evin. Yəni, gedən evi əsas keçəcək evin arxasına. Çünki evin içində keçəcək. Əsas evin içində başlayacaq siz. O tikinti nəzərlə bağlı gələcəm sizə. Deyiləsi sözlərim var. Bax, istəyirəm buna. Burada bax, oradan dirnaj sistemi atmışam, o küldən. Bax, burada. Buradan dirnaj sistemi atılıbdır, bax, buradan. Dirnaj sistemi, o bir şey, evin divarı, evin fundament, dirnaj sistemi gəlib, çıxır bura, sağa. Bax, həmən o dirnaj sistemin turbasıdır. Yəni, ev dirnaj sistemdir. 2 il bundan qabaq, evin arxası, ev satılırdı, həyətəb satılırdı. Avqust ayı, çöldə 45-45-50-si vardı. Buranın su gəlmişdi. Getdim, baxdım, arxa qonşuda bizə qədər su yığılmışdı. Deməli, bura problem yoxdur. Su axsa da, nə olsa da, tam çıxı dirnaj sistemi. İndi içərdən də izləyicilərimizi tanış eləyərik. Deməli, Şaman, gözləyirik. Baxın, bu bizim beton rigimizdir. Beton rigimizdir. Bax, bir divar, 2 sənəndə, 24 metrdir. Bax, bu həmən divardır.
4 metr. Arxadan torbanın altında. Bəli, biz yüksək yerin altında idik. Yerin altında idik. Yəni fikir verin. Heç nə qəti nəmişlik yoxdur. Nəmişlik deyil, heç nə yoxdur. 4 metr hündürlüyündə, onun üçün uzunluğu beton pərdə. Pərdənin nə qalasıdır? 40 sm. Biz də burada gedir birinci mərtəbə. Burada da yaşayış ola bilər. Məncə bu bizim qarlovkamızdır. Burada balon malon iş-tiş bura yığılır. Yəni əla. Belə bir yerdir. Bizə lazım olan bu kolonlardır. Bax bu kolondan bizdə 12 dənədir məndə. Bu kolon 12 dənədir. Belə görsənir. Beton rigidinə gedir. Yəni görsənir faktiki. Beton rigidinə. Bax burada bir yer gedir. Bu bizdə beton pərdədir. Pərdənin də qalınlığı 40-lıqdır. 40 sm qalınlığı. Hündürlüyü 4 metr, uzunluğu 12 metrdir. Deməli bu da arxa tərəfdən torpağın altıdır. Bəli, bəli, bəli. Amma maşallah nəmişlik deyilən şey yoxdur. Yox. Baxın görürsüz, bax burada ağzı burdan görsənir də. Mən çöldə izahəyimi qonşunun həyətə su buraxmışdı. Görürsüz, burada drenaj sistemi. Drenaj sistemi onun yerdə qətin nəm ola bilməz. Nəm ola bilməz. Ondan sonra deməli görsənir də, yəni beton pərdə şey görsənir, beton yer görsənir, beton kolon görsənir. Burada mənim üçün xalogenikdir, canım sənin üçün. Burada bizdə su filtri var, filtrimiz bunu görsənir. Suyu burada süzürük, burada aparıb verirsiniz. Hər şey keyfiyyətlidir. Orada bizdə nehrə aparatımız da var. Nehrə aparatımız. Məncəm. Su alırsan, kənd həyatı yaşayan adam bilir. Bu bizdə nehrə aparatımız. İstəyərsəniz, ümumiyyətlə bu evdə müəyyən şeylər istəsəniz saxlaya bilərik. Bu bizim razılaşmamızdan asılıdır. Buradan çıxan ikinci mərtəbəyə. Ha, buyurun. İkinci mərtəbədə, üçüncü mərtəbəyə çıxardım. İkincisi verirsiniz, vermişsiniz. Bizdə bu aqlayla şəbəkədir. Daşın qalınlığı altılıqdır qalınlığı. Mənim aqlayım təmiz cümbaq aqlayıdır. Hani bahalı cümbaq daşıdır. Keçən içəriyə. Sən mənim. Bəli. Salam edəkin bir daha. Xoş gəlmişsiniz. Sağ olun. Keçən bir də içəri çəkiş edəyin. Ya Allah. Bismillah. Sən mənim görürsünüz də bizim hakimiyyət qış sorqdur. Qəşək paketdir. Sağda bizdə belə bir xoşqamız var. Bir xoşqamız var. Bəli. Sağda kombi baterikası var. Burada damıxum xəttinə qədərimiz var. Burada da avtomatlar, işlən avtomatlarıdır. Bəli. Bir də ki, canım sizə desin, evdə kamera da var. 4 dənə kamera evin çölü çəkir. Bir dənə kamera qoymuşam girişə. Pləkənimiz təmiz fıstıqdandır. Bolumuz vışı sortdur. Yəni keyfiyyət də sözün deyil, hər şey göz qabağındadır, yəni keyfiyyət cəhətdən. Keçən sağ tərəfdə də bizə zal var. Keçən, buyurun, xoş gəlmişsiniz. Zalımız, maşallah, uzunluğu 10 metr yarımın 4 yarımadır. Gördüyünüz kimi paketdir. Paket də vışı sort paketdir. Vışı sortdur. Canım sizə desin, evin hündürlüyü 4 metrdir. Hündürlüyü 4 metrədir. Canım sizə desin, mənim üçün burada müəyyən şeylər var. Mənim üçün o indi inşallah alınan zaman danışdansın da bizi nə isə saxlama saxlayacaq inşallah. Sonra söhbətə. Yenə olsa biz danışacaq, razılaşacaq. Belə bir bizim zalımız var. Yəni bir şey deyim sizə, qapılarınız çox keyfiyyətli qapılardır. Qapılar çox keyfiyyətli, özü hündür qapılardır. Hündür qapılardır. Yəni, xoş gəlmişsiniz daha. Bizdə deyil, burada sağ tərəfdə bizdə mətbəxdir. Mətbəxin bir gözəlliyinə baxın, maşallah. Gözəl mətbəximiz var. Burada qab yandı. Burada bizdə paltar yuyandı. Sonra bizdə bax burada o qaz plitəsi boş firmasınkidir. Çox qiymətlidir, onu bilən bilir də, yəni keyfiyyətini bilir. Məncə bu xaladelik boş firmasınkidir. Kondisioner Samsung-dur. Buradan da belə gözəl bir panorama var. Evin qarşısına baxılır. Buradan da düz göl görsənir. Sonra necə televizor var burada? Televizor var. Keçən, burada bizdə sağda
sanitar qovşaqdır. Bilirsən, burada ikinci mərtəbəli kollektor sistemidir. Kollektor sistemi buradadır. Kombin sistemi buradadır. Mərtəbədə üçüncü mərtəbə. Üçüncü mərtəbənin ki ayrıdır, ikinci mərtəbəlidir. Keçən gün bizə belə hamam tuvaleti baxın, sanitar qovşağa baxın. Pol isti poldur. Görürsün nə yer istidir. Genişdir. Genişdir. 4 metrədən 4 metrə bizə belə sanitar qovşağımız var. Keyfiyyətdən söhbət olunmaz. Mənim qadimliklarım İspanisi qadimliklardır. Üçüncü mərtəbənin hamam tuvaleti sanitar qovşağın qadimlikları. Bu Braziliyadır. Braziliyadır. Pol isti poldur. Gördüyünüz kimi. Siz şey çəkərdiniz, patoloq çəkərdiniz. Keçən üçüncü mərtəbəyə. Üçən mən pol taxta pləkən bizdə fıstıq, dəmiz fıstıqdır. Yəni, zövqə uyğun eləmişəm də yana. Buranın tikincisi, üçən mən düz bir ildir. 2016-cı ildən 2017-ci ildə burada tikincidir. Tikincidə dayanmıyor, ha. Tikincidir. Üçən mən gələdir. Otaqlardır. Birinci keçən bir otaqdan başlayalım. Birinci yataqda. Birinci yataqda, bəli. Böyle bir otaqdır. Burada bizdə sanitar qovşağıdır. Belə bir sanitar qovşağımız var. Bak, buranın kabinetlər duracaq ki. Bir də ki, üzr istəyirəm. Dama çıxmaq istəyən olsa, buradan lük var. Bunun altında lük var, dama çıxmaq üçün. Aydındır. Bir də ki, üzr istəyirəm, yəni üçüncü mərtəbənin damın kırışası beton manolit. Manolit. Bəli. Belə bir otaq var. İkinci yataq, ikinci yataq otaqlar. Buna desk otaq gedir. Və desk otaq gedir. Buradan da belə bir gözəl panorama var. Gələn. Orada da baxdığınız kimi. Gündür görüş var. İkinci yataq otaqıdır. İndi keçənin üçüncü yataq otağına. Üçüncü yataq otağı. Otağ üçüncü yataq genişdir. Çox genişdir. Görəcəyik. Burada da pəncərə, üç dənə də vuruşan pəncərələri. Mənim plastikim təmiz Almanya plastikləri də pəncərələr. Təmiz sırf Almanya. Keçən dördüncü yataq otağı. Burada bizə dördüncü yataq otağıdır. Burada belə bir geniş otaqdır. Buradan da inşallah bizim bu bağımız görsənir. Bağdan da bağ görsənir. Pəncərə baxır bağa. Gözəl. Gözəl gününüz olsun. Buyurun, keçəyin. Keçəyin indi balkona. Bizdə barda balkon da var. Bu balkondan çox iyi görsənir. Görürsün, maşallah, azan səsi gəlir. Azan da verir, maşallah. Yəni, belə azan səsi gözəl. Gözəl səsdir. Amma yəni ki, bax, görsənir buradan, Hüsam mənim, baxın. O, Köməl metro stansiyasıdır. Orada sokağın binası görsənir. Biraz da havada dumanlıq var, tam görsənmir də. Orada Olimpiya stadionu var. Sonra canım, siz bax, orada görsənir Mehtabatdır, baxın. Orada Mehtabatdır, indi bilmirəm, organizə görsənəcək. Mehtabatdır. Bak, bura Nurxanadır. Bak, görürsən, Nurxanadır. Çox hündür yerdir. Havası gözəldir. Burada da sabah klubun stadionu yerləşir. Bəli. Yaxındadır, yəni 5 dəqiqəlik yoxdur. Bəli. Sən mənə bir də şey söyləyirsən. Burada bizdən bir 100 metrliyə gigabaxta orada bizdə obamarket var. Sonra təndir evimiz var. Sonra tikindi material mağazanı var. Bəli. Bəlkə də buradan görsənir binanın başı. Elə, bax, obanın binanın başı görsənir burada. Yaxındadır yəni. Yəni, bura süperdir, ideal bir məkandır. Həm havasına görə, həm tikintisinə görə, ev tikinti çox keyfiyyətli tikmişəm bu evləri. Evi ödüm üçün tikmişəm, mən bunu satmanın yetkinməmişdim. Şəhər müəllim, mən müəyyən şeyləri var, demədim, onları izah eləmək istəyirəm, demək istəyirəm ev tikintisi barəsində. Mən özüm inşaatçıyam, 2002-ci ildən ev tikintisindən məşğulam. Bu evi sırf tikmişəm özüm üçün.
Yəni sabah niyə tikməmişəm? Çünki o müəyyən şeylər ki, onlar sizə dedim tikinti ilə bağlı. Bu sırf bu satış niyyətim tikilmirdi. Sırf özüm tikmişəm. Dostum, müəyyən səbəblərdən biri də ki, odur ki, övladım yaşayır Avropada. Məndə bir qız bir oğlandı, qızımı köçürmüşəm. Oğlum yaşayır Avropada, Azərbaycan dönmək istəmir. Deyir, ata, mən burada işimi qurmuşam, ona yerlə burada yaşamaq istəyirəm. Mən evi satır, niyyət odur ki, onu Avropadan bir mülk alım. Yəni, satmaq da niyyətim odur. Mən hələ bilsəydim ki, bu evi satacaq, mən bura həm can yandırmaqdan başqa da, həm bura mən normal vəsait görmüşüm. Yəni, sadalım sizə də, mən həzun adicə kırışan məmuruk idi, dedim sizə, kvadrat ölçüsü 7 manatdır, onun 7 manatı almışam. Bütün o evin də kırışası rük idi, bisetkanın da kırışası rük idi, çöldə sanitar qovşaqdır, kaçenlidir, onun da kırışası rük idi. Turbaların su xətti, kanadası xətti, pilsa firması içidir. Maraqlansınlar pilsa firması, Almanya'nın, Türkiyənin, Sambesin olan bir şirkətdir. Sonra qazetkaların mənim celisdir, bu qazetkalar hətta məndə bisetkada da celisdir. Evdən başqa da, obyektdə də bir celis eləmişəm. Cevis firması maraqlansınlar, tanınmış şirkətdir, tanınmış firmadır. Yəni bir sözlə onu demək istəyirəm ki, adicə ağlayın özü təmiz gülbaq daşıdır. Yəni heç bir, yəni daş keyfiyyətli daş, təmiz gülbaq daşıdır. Nəyəsə orada mən fikir verir, siz vermişsiniz də, üçüncüdə yazmışam Allah Məhəmməd yəni. Düz, mən yazmamışam, onun üstə yazdım. Bəli. Mən dinamarlı bir insanam. Mən bu evimdə mənim xeylaq məhəlçün imam süfrələri verilibdir, iftar süfrələri verilibdir. Bu evdə mən elə xeyxal işlər görmüşəm, yəni bu evdə. Bu ev çox düşərli evdir, çox düşərli evdir. Bir də ki, yəni evdən, düşərlidən başqa da, yəni evin özünün quruluşundan başqa da, yəni məkan söhbəti var. Məkan söhbəti də gözəldir, mənim üçün ağzı görüşdə duz görür. Mənim üçün burada o xəstələr ki var, asma xəstəliyindən əziyyət çəkən insanlar, duz görür, havası çox insan orqanizmə vacib olan bir şeydir. Hani acib, vacib olan əvvəl amillərdən biridir. Düz görürdü mənə üçün, avtobus buradan keçir, bax deyək, bax bu dəqiqə avtobus keçir, baxın, bax. Avtobus keçir evin qarşısına, bu avtobus gedir birbaşa avtovağzala, metro gedir. Yəni bu evi alan adam heç uzmayacaqdı. Yəni büyük gündə belə bir evi tikmək üçün insanların, hamd olsun Allah, milyondan çox pul lazımdır. Milyondan çox pul lazımdır. Mən bu həyətdən 100 kamat torba çıxarmışam. 100 kamat? Bəli, 100 kamat. Mən buranı qazanda, buranın fundamentini qazanda, bu fundament qazıldı. Nətən Navasoka'da şəbən verildi, şəbən verildən sonra beton əkildi, 12 dənə kolon var. Mən orada dedim, yəni 12 dənə kolon görsətmişəm orada da, görsənir də. Mənim dam örtüyüm də beton monolitdir, etaj arası beton monolitdir. Yəni bu ev sırf yəni, satmaq niyyətini tikilməyibdir, Allah şahiddir ki, özüm çıxmışam. Prost dedim, mən sizə bunun danışdığımdan yəni, aqibəti nətərdir. Yəni uşağı Avropadan ev almaq istəyirəm. O da Avropada ev almaqda bir şey. Yəni xeyir işlə bağlı. Hə, xeyir işlə bağlı. Yəni bu ev düşərli evdir. Bu evdə mən qızımın övladım, qız övladımın toyunu eləmişəm. Bu evdə xeyir iş olubdur. Bu evdə yəni imam süfrələri verilibdir. Bu evdə iftar süfrələri verilibdir. Yəni tanıyan tanıyan bilən bilir. İndi bəlkə də mənim o dostlarımdan, qardaşlarımdan həqiqətən görəcəklər bu videonu, YouTube-da görəcəklər ki, həqiqətən də yəni mən dediyim kimi var. Bəli. Bax, buranın altı da obyektdir. Bəli, bunun altı da obyektdir, bəli. Deməli, bir şey deyim, biyak göstərdiyimiz bəli, kimi, bəli, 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 qadın gözəllik salonu, bəli, bir də kişi deyim, salonu. Burada görsəniz, gəlin bura, bax, baxın, burada görsəniz, baxın, bax, bu toldu, baxın, qara görsən, toldu. Bu, istiyaşqı betondan sonra tol görsəniz, qara. Deməli, beton verəndən sonra, beton manalik verəndən sonra, canlar, bura istiyaşqı verir, istiyaşqıdan sonra bura 40 çəkilirdi. Mən dedim sizə, 120 kilo bura almışdım. Bütün o torpaqda qalan hissə var ha evdə. Torpaqda qalan hamısı qırranıbdır. 120 kilo qırılmışdı. Qırrandan sonra tol vurubdur, bir kres tolu. Özü də bir kres tolu bir dəfə yox ha, iki dəfə vurdu. Ondan sonra pineplast vurmuşam. Evin altı görsən, görsən evin altı istidir. Elə bilsən ki kombi, ancaq kombi yoxdur orada. Maşallah. Yayda olur buz kimi, qışda olur ot kimi. Alan adam, qardaş, məhz üçün bu buranın kommunal pulu ilə da, işıq pulunu da verirəm, qaz pulunu da verirəm, su pulunu da verirəm. Hələ vəsaitdən biraz da qalır, 200 manatı qalır, verirəm onun maşının benzinlə. Yəni öz, bu ev öz tələbatın bu obyektini ödəyir. Həm obyekt var, həm ev var. Evin içində olursan çörək yaraydı, zəngab var. Qalib mənim çox gözəl yaratmışsınız. Yaşaya-yaşaya həm obyektdən də çörək bu gəlir. Bəli. Gözəl. Yəni bu evə alan adam heç duruzmayacaq. İnfrastrukturası da çox yaxşıdır. Bax burada yaxınlıqda, elə buradan aradasa bir 150 metr, Obama 200 metr Obamarket. Bəli, Obamarket, sonra Gəncə təndiri var, bəli. Sonra tikinti materialları mağazini var burada. Bəli.
Yəni əlverişli yerdir. Dayanacağı da görürsüz. Aslında bəli, dayanacaq oradır bəli. Bir də bir şey deyim sizə. Məktəb burada yaxınlıqdadır. 6 nömrə məktəb yaxınlıqdadır. Sonra burada kənd məktəbi var. Məktəb yaxınlıqdadır. Bağça var. Bağça yaxınlıqdadır. Yəni istəyən adam istə apara qurtuluşa. Qurtuluş buradan görsənir. Yox, çox ora ehtiyac yoxdur. Bax burada yaxşı məktəb açıblar aşağıda. Yəni alan adam üçün, alan adam üçün burada bir problem yaranmayacaq. Çünki hər şey var. Mən hələ burada 7 il yaşayıram, mənim olsun Allah. O su çəni düzəltmişəm, 14 donuz çəni. Hələ mən o suyu asıb işlətməmişəm. Ehtiyac yox. Çünki su daimi gəlir. Gecə gündüz su gəlir. Burada ayə fasilə, suda fasilə yoxdur. Qaz problemsizdir, işıq problemsizdir. Mən işığı sizə dedim, mənim evim işığı 3 fazadır. Öz şəxsi evim işığı 3 fazadır. Yəni obyekti ayrıdır evin. Hə, o mən onu inşallah alan adam olanda mən onu deyəcəm. Müəyyən şeylər var qalacaq, müəyyən şeylər var. Məncə mən pirxoşkanı evdən çıxıb apara bilməyəcəm ki, pirxoşka qalacaq orada. Mətbəx mənim apara bilməyəcəm ki, mətbəx mənim biri qalacaq orada. Məncə mənim 2 dənə xaldinikim var. Onu istəyən adam danışarıq. İndi heç bir saat boşun xaldinik yoxdur içəridə. Yəni mən o vaxt almışam boş firmasının xaldinikidir. Məncə kondisionerin boş firmasınınkidir. Məncə sobam boş firmasınınkidir. Mən sobaya 1200 manat vermişəm. Yəni 1200 manat, 50 manat, 100 manat deyək ki, onu mən hədiyə edirəm gedəm. O bizim danışmasıdır. İstəsə əşyalı da verə bilər, istəsə əşyalı da verə bilər. Buranın sənədləri? Sənəd, deməli torpaq çıxarışdır, mülkiyyətdir. Mülkiyyətdir. 6 sot torpaqdır. Bir də ki, evin sənədi var, ev qupçadır. Qupçadır. Bəli, paketdir. Bir də ki, baxın, çöldəki kaçelini, sanitar qovşağın sənəddə var. Bura yuxarı söhbətgahdır, aşağı ambardır. Ambarda eləmişəm, obyekt vermişəm arəndə, özü gördüyünüz kimi. Onlar hamısı vergi ödəyirlər, burada bir problem də yoxdur. Özü də bir şey deyim sizə, mən fikir veririz, verməliyiz. Həyətin, obyektin qabağında da, həyətin obyektində də, plaşatka, çox böyük plaşatka var. Yəni maşın saxlamağa tam giriş yeri, asfaltdır. Bu asfaltı özüm eləmişəm. Asfaltı özüm çəkmişəm, yəni, bu asfaltı özüm çəkmişəm. Yəni, alan adam üçün tam əlverişli yol, o bir şey, Noxanın Bakı trasində mənim aramda 1 km məsafə var. Özdə, şok maket deyilən yeri. Özü də bura hündür ərazidir. Fikir verin, orada binalar var da. Binanın başı bizim. 5 mərtəbəli binalar var aşağıda. Onların damı heç buranın bəlkəm də asfaltına çatmıyor. Hündür yeri. Hündür yeri. Havası gözəldir. İnanın ki, mən burada, Hüsam Məlim, yayda mən burada kamar azganət deyirlər də. Rusça kamarda Azərbaycan azganət. Mən azganət burada görməmişəm, inanın. Biz oturuq yayda bir şetkada, mən burada kamar görməmişəm. O qədər təmiz havası var ki, təmiz havası var. Yenə deyirəm, amma təkrar olmazsa, bu Duz gölün havası birbaşa asmanın dərmanıdır. Mənim burada bir qonşum var idi, mən qabaq yaşadım Xırdalanda. Onun övladı asma xəstəsinə əzə çəkirdi. Həkim ona demişdi ki, Duz gölün, bax burada özünü ev tikibdi. O boyda evin eşiyini qoydu, gəldi burada özünü ev tikdi. Bir də Qarib müəllim, evin qiyməti haqqında da bir məlumat verin. Evin qiyməti sözün açığı, yəni belə bir ev tikmək istəsə kimsə, belə bir ev tikmək istəsələr, yəni özü başa çıxmasa da getsin kiminləsə maraqlansın. Milyondan artıq pul lazımdır. Mən bu evi 600 min manata, 2 min manata satam. Bu evə belə bir çıxmasın, 450 minə gəlibdir. Yəni, bəlkə o 450 minə dediyim insan da görəcəkdir məni videoda. 450 minə gəldi, gəldi, bir ay gəldi, getdi, gəldi, getdi. Dedim, qardaş, bu boyda bir evi tikməyə, yəni o pul bəs eləməz, milyondan çox pul lazımdır. Mən o vaxtda dedim sizə, krişan almışdım 17 manat, indi krişan kıvada 37 manatdır. Öyle maraqlansınlar, o kanalizasiya xətti, su xəttinin faktorusu məndə evdədir. 11.500 manat da işləmişəm. Yəni bu evi alan adam, evi alan adam 600 minlə verirsə ucuzmur. Çünki 600 min alsa 600 minlə 500 minlə artıq onda xeyir qazancı olacaq. Yəni ucuzmur. Hər şeyim var da mən, bu evdə hər şey var. Hər bir şey var. Kebabxanam var, təndirim var. Geri gələndə obyekt var, obyektdən ayda ilə gəlir. İndi bugünkü gündə bu qiymətdir. Məncə hər şeyin qiyməti qalsa, obyektin qiyməti qalmayacaq. Elədir. Oldu, oldu Qalib müəllim. Təşəkkür edirəm ki, müsahibəyə razılıq verdiniz. Və bizim müştərilərimiz, alıcılarımız, izləyicilərimiz çay içə-içə sizin müsahibənizi izləyəcək. İnanın ki, bu ev halal kimi şeydir. Bir tanə mən özüm də halal insanam, halal zəhmətində qazan insanam, maraqlana bilərsiniz burada küçədə, yəni bu küçədə maraqlana bilərsiniz. Mən ev tikintisinə məşğulam. Ancaq bu evi sırf özüm tikmişim, sırf özüm tikmişim. Bu evin də 2 dənə müsbət şeyi var, onu mən heç izləyə bilmərəm. Onu inşallah, qismət olsa, alıcıya deyəcəm. Bir alıcı bilməlidir, bir mən bilməliyəm, bir də Allah bilməlidir.